Salam. Belə bir cümlə var, çox klişe bir cümlədir, amma çox dərin mənası vardır. Hər şey olması gərəkdiyi zamanda, anda baş verər. Bu cümləni anlamamız üçün aylar, yıllar, bəlkə də ömrümüzün yarısı gedər. Bir şeyi biz çocukça istəyirik. Hemen şimdi şu anda bu olsun. Olmayınca kendimize kızar, etrafımızı yargılayar və Rəbbimizdən küsərik. Bu zaman nə baş verər? İçimizə dönər, depresyona girərik, hər şeydən, həyatdan, hətta kəndimizdən belə küsəriz. Amma o qaranlığın içində qərq olarkən sanki içimizdə bir işığın parladığını fark edəriz. Hansı ki bu işığı heç zaman görməmişik. Bu işığın fərqində belə deyilik. O işığa baxdıqca, odaqlandıqca bu işığın tüm bədəninə yayıldığını fark edərsən. Və əsl yolculuq bundan sonra olar canlar. Biz üçüncü boyutda yaşadığımız üçün, yəni maddiyata bağlı olduğumuz üçün Rəbbim hər zaman bizi maddiyatdan sınayar. Və maddə və mənəviyyat eyni iç-içə olduğu üçün mənəviyyata yönəlməyimiz üçün bizdə maddiyatdan istifadə edər. Yəni mənəviyyata kolay-kolay getməriz biz. Baxın canlar, içə dönənlər, uyanış yaşayanlar mutlaq ki bir acı, bir itki, bir şeylə qarşılaşmışdır və ondan sonra içsel yolculuq başlamışdır. Bəlkə biz bu kayıplara bir də bu gözdən baxaq. Sevgi ilə qalın.